İndiki evdar xanımlar, bəylər nəsə hazırlayanda heç bir çətinlik hiss etmirlər. Elə YouTube-da və yaxud Facebook-da müvafiq sözləri yığıb axtarış verirlər və bir yeməyin müxtəlif bişirilmə qaydalarından tanış ola bilirlər. Onda belə çıxır. İndi bizim sürətimiz də onda belə çıxır ki, nəinki balıqçı balıqçını uzaqdan görür, balıq sevən də balıq sevəni uzaqdan eşidir. Bəli, çünki bizim, şəbəkələri yaranır. Bəli, bizim sürətimiz də elə bu qəbirdən olan sürətdir. Baxaq görək, bəlkə balıq bişirilmə qaydasında nə isə öyrəndik, hansı detalı əxz elədik. Dəniz məhsullarının şahı sözsüz ki, balıqdır. Lakin dadından zövq aldığımız balığın lazımi qaydada bişirilməsi o qədər də sadə deyil. Müxtəlif növləri olduğu kimi balığın hazırlanma qaydası da fərqlidir. Hansı balığı qızartmaq daha məqsədə uyğundur və daha tez, daha asan, daha dadlı başa gəlir? İndi bizim əlimizə hal-hazırda xəşən balığıdır. Bu, kütün balığına aid olan, yaxın olan bir növdür. Misal üçün, bunu qızartmaq daha məsləhətlidir, nəinki soğutma eləmək. İndi biz bunu başlayıb eləyəcəyik. İndi görərik, prosesə başlaya bilərik. Bizə bunun üçün hansı ərzaqlar lazımdır, onu deyək? Duz, siyot, limon, ətutu, bunlardan istifadə edirik. Əvvəlcədən təmizlənmiş balıq bütöv şəkildə də qızardıla bilər. Amma ev şəraitində əksər hallarda doğranılıb bişirilir. Balıq omega 3 daşıyıcısı olduğuna görə çox faydalı bir yemək növüdür və uşaqlarda zihnin, ümumiyyətcə, boyun inkişafı üçün daha yaxşı olduğuna görə mən analara məsləhət bilirəm ki, balıqdan heç olmasa həftədə 2-3 dəfə istifadə edə bilərlər. Ümumiyyətcə, balığı şəkərli diabet xəstələrə də yenə həmçinin şamil edirəm ki, onlara yüngül bir yemək olduğu üçün heç olmasa tez-tez istifadə edin. Pişirən zaman balığa dəfnə yarpağı, dənəvər istiot, sarımsaq, müxtəlif meyvələrdən hazırlanan turşulardan da istifadə etmək olar. Yəni, hərə öz ağız dadına uyğun ədviyyatlarla balıq bişirə bilər. Balıq haradasa 8 dəqiqəyə hazır olur. Normalda 10 dəqiqəyə qədər. 8 dəqiqə bunun bişmə prosesidir. Öncədən tavanı qoymuşuq, o qızır, yağını tökəndən sonra haradasa tavada yağ bir dəqiqə orada qalıb tam isinməlidir. Çünki birbaşa balığa ata bilmərik, o unlandığına görə yapışa bilər. Öncədən qızardılmış, qoyulmuş bir tavaya indi balıqlarımızı atırıq. Yeməyin hazırlanmasından çox onun təqdimatı masaya, süfrəyə verilməsi də mühüm rol oynayır. Təşəkkür edirik. Balığı süfrəyə verərkən narşara, turşu və soğansız servis etmək düzgün hesab olunmur. Odur ki, balığı qızartdıqdan sonra soyuq qəlyanaltılarla yanaşı mütləq bu narşarabdan, turşudan və soğandan, hətta zövqə görə nardan da istifadə edə bilərsiniz. Nuş olsun!